Avval onu deyim ki, hər şeydən əvvəl bu zəlzələdə həlak olanların ailələrinə partiyamız adına, öz adımızdan başsağlığı veririm. Eləcə də bu zəlzələdə yaralanmış insanlara Allahdan tezindən şəfa diləyirəm. Türk dövlətinə, Türk xalqına səbir, Allahdan səbir diləyirəm və ümid edirəm ki, qardaş dövlətlərin də, xalqların da köməyi ilə Türkiyə bu faciəni də ata biləcəkdir. Çox böyük, ciddi bir hadisədir. Bu demək olar ki, bu zəlzələlər tarixində ən nəhəng zəlzələlərdən biridir. Həm Abyom həcminə görə bir neçə rayonu əhatə eləyib. Birisi Suriyanı da əhatə eləyib, orada da yüzlərlə ölənlər var. Azərbaycan hökuməti çox vaxtında operativ şəkildə lazım olan ilkin yardımı göstərir. Buna görə də hökumətə də mən təşəkkür edirəm. Bunu Türkiyə qardaşlarımızın bizə verdiyi dəstəyin müqabilində vəfa borcu hesab edirəm və elə hesab edirəm ki, Türkiyənin ehtiyacı olan heç bir şeydən nə xalqımız, nə dövlətimiz belə deyək, geri durmamalıdır. Lazım olan hər cür maddi, mənəvi dəstəyi göstərməlidir. Nə qədər çox orada uçqunların altından insanlar tez çıxacaq, bir qədər iqaz olacaqdır. Amma vaxt keçdikcə itkilərin sayı artmağa başlayacaq. Ona görə də orada hər şeydən əvvəl deməli, insan resursuna böyük ehtiyac var. Yəni o dağıntıların altından insanların çıxanmasına böyük ehtiyac var. Bizim Türkiyə qardaşlarımızla dərdimiz də birdir, sevincimiz də birdir. Biz də 44 günlük müharibədə qələbə çaldığımız vaxtı Türkiyədə nə qədər böyük bir sevinc hiss elədik. Bu gün də biz bir xalq olaraq eyni dərəcədə Türkiyədə baş verən zəlzələni həm də özümüzün başımıza gələn bir faciə kimi dəyərləndirməliyik. Mən təklif edirəm ki, Azərbaycanda Türkiyədəki bu zəlzələdə həlak olanların xatirəsinə 3 günlük matəm elan olunsun. Türkiyə hökumətinin ehtiyacları olarsa, əgər dövlətin hətta belə tutaq ki, resurslar çatmazsa, əhali ictimai qaydada vaxtilə necə Sanakkale döyüşündə əhali belə yardımlar edib, başqa vaxtlarda ictimai qaydada hətta bu yardımlar təşkil olunsun və Türk qardaşlarımız dünyada arxalarında Azərbaycan üçün bir qardaşın olduğunu görsün. Belə hesab edirəm, Azərbaycanda da olmalıdır, Türk Dövlətlər Birliyinin hər birində olmalıdır. Biz artıq bu cürə ciddi bir ittifaq yaradırıqsa, Özbəkistanda baş verən hadisələrə mən laqeyd qalmamalıyam. Qazaxıstanda baş verən hadisələrə, eləcə də bugün Türkiyədə baş verənlərə Türk Dövlətlər Birliyi, hətta Macarıstan da matəm elan eləməlidir, Kipr də eləməlidir matəm, Azərbaycan da, Türkmənistan da. Bəs qardaşlıq nə? Bu matəm deyəndə ki, bu bütün Türk dünyasının ikisidir. 2000 adam, hələ bu artacaqdır, mən proqnozlarımca 3-5 min arasında iki olacaqdır. Bu dəhşətli rəqəmdir, doğrudan da.